Bakı Kitab Mərkəzində Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm Mükafatı laureatı yazıcı Nərminə Məmmədzadənin Müharibənin Səsi adlı kitabının təqdimat mərasimi keçirilib. Üç dildə nəşr olunan kitab 44 günlük vətən müharibəsində şücaət göstərərək şəhidlik zirvəsinə ucalan qəhrəman oğullarımıza həsr olunub. Kitabda 50-dən çox qısa müsahibə yer alır və bunların hər biri bir igidin səsidir. Olmayan bir müsahibələr formasında yazılıb bu kitab və müsahibələr kiçik olsa da, amma mənim üçün və ailələr üçün əslində çox önəmli oldu. 56 şəhid haqqındadır kitab və hər kəs, 56 nəfərdən hər biri Qarabağdan bizə salam göndərirlər. Mən analar, atalar qarşısında baş əyirəm ki, onlar bizə belə oğulları yetişdiriblər. Səhifələri hər vərəqlədikcə, nurlu simaları gözümüzün önündə canlanan şəhidlərimizin ruhu qəlbimizdə əbədi yaşayacaq. Çərkəz Quliyev, Bəhram Cəbrayılov, Səhər Çağı.